Onunla bağlı dostlar sosyal şəbəkələrdə statuslar paylaşılıb, yazısının həyat yolu ilə bağlı, yaradıcılığı ilə bağlı və nüfuzlu bir Azərbaycanlı yazısı kimi xarakterizə olunubdur. Bir neçə statusları sizin diqqətinizə çatdıram. Sonra Mirşahin Ağayevin yazısını niyə birdən-birə tənqid etməsin? Diqqətinizə səbəbin yox, amma necə tənqid etməsin diqqətinizə çatdıracağam, dəyərli dostlar, əzizlər. Dünən demək, Yadigar Sadıqlıdan bir status var. Yazıb ki, kimisi əlbəttə söhbət Çingiz Hüseynovdan gedir, əziz tamaşaçılar. Bir daha sizə bu şəxslə bağlı mən məlumat verəcəm. Çingiz Hüseynov yaxşı yazısı olubdu, nüfuzlu yazısı olubdu. Əyilməyən, sınmayan xarakterizə. Demək, əyilməz, sınmaz, qürurlu bir yazısı kimi xarakterizə olunur. Və dostlar, elə bu barədə dediyim kimi bir neçə statuslar var. Onu diqqətinizə çatdırmaq istəyirəm. Yadigar Sadıqlı yazıb ki, kimisi 1993-cü ildə dərhal şələ şüləsini yığışdırıb düşərgəsini dəyişdi. Kimisi 2003-cü ilə qədər dözdü. Kimisi 2005-ci ilə qədər dözdü, sonra satıldı. Kimisi gənc yaşında, kimisi orta yaşda karyera deputatlıq tamahı ilə, kimisi də qoca yaşda fəxri xiyaban arzusu ilə. Kimisi bəhanəsi satıldı, kimisinə Qarabağ göydən düşmə bəhanə oldu. Çingiz Hüseynov 95 ilə yaxın yaşadı, vicdanını satmadan, yaltaqlanmadan, xalq və ya kütlə mənim üçün nə edib demədən yaşadı. Allah rəhmət eləsin. Və burada yazırlar hamısı, Allah rəhmət eləsin. Çoxlu insanlar, bəlkə yüzlərlə insan yazır ki, Allah rəhmət eləsin. Çingiz Hüseynov alnına yazılmış ən layiqli yazı. Hamı rəhmət oxuyur. Allah rəhmət eləsin, ruhu şad olsun, məkanı cənnət olacaq inşallah deyə rəy yazırlar. Bütün rəylərdə hamısı müsbət. Əqidəsini dəyişməyən çox az insanlardan. Amma bir nəfər yazır burada, müharibə vaxtı Azərbaycan işğalçısı adlandırmışdı, Elvin Məmmədli yazır. Hər bir insan yaşadığı müddətdə özü qazanır, rəhmətlər lənəti də Allah sağlığında rəhmət qazanan bu kişiyə rəhmət eləsin, ruhu şad, məkanı cənnət olsun yazıblar. Demək, Allah rəhmət eləsin, Fətəli Fəti əsəri tariximizin Mirzə Fətəli şəxsiyyətinə necə dəyər verilsə, öz nümunəvi ömrü ilə indi yetişməkdə olan potensial yeni nəslinə nümunəvi örnək verdi. Və dostlar, rəylər çoxdur. Yəqin ki, siz özünüzlə baxacaqsınız. Dəyərli tamaşaçılar, əziz izləyicilər, hamınızı salamlayıram. Rəylərinizi yazın. Çox xahiş edirəm, rəylərinizi yazın. Mən rəylərinizi efirdən səsləndirəcəm. Və görək, Mirşahin Ağayev bu şəxs haqqında hansı tənqidi fikirlər səsləndirib. Doğrusu, mətbuat yazıb ki, Mirşahin Çingiz Hüseynovu təhqir etdi. Yazır ki, məmiş kimi öldü. Amma indi hər halda mən, əziz dostlar, yazını diqqətinizə çatdırıram. Təhqir və yaxud da tənqiddir, özünüz nəticə çıxardın. Rəylərinizi bildirin, dəyərli tamaşaçılar, əzizlər. Görək, Mirşahin Ağayev Çingiz Hüseynovu necə tənqid edib? Real Təhlil İnformasiya Mərkəzinin direktoru Mirşahin Ağayev sosial şəbəkə hesabında bugün dünyasını dəyişmiş, əlbəttə bugün oxuyuram, dünən yazıbdır bu yazı. Tanınmış yazısı Çingiz Hüseynovla bağlı Çingiz Hüseynovdan Məmişədək başlıqlı yazı dərc edib. O yazıda mərhum yazısı ilə bağlı sərt fikirlər səsləndirilib. Fətəli Fəti əsəri tarixi əsəri istisna olunmaqla. Azərbaycan üçün heç bir ciddi iş görmədiyini bildirib sosial TV
yazır ki, Mir Şahin Ağayevin həmin yazısını təqdim edirik. Çingiz Hüseynovdan Məmişədək Mir Şahin Ağayev yazır. İdeallaşdırırıq, şişirdirik, özünü yox, onda yaratdığımız obrazı sevirik. Çingiz Hüseynov vəfat edib, yaşı 95-i haqlamış bir yazıcı ölüb. Azərbaycan yazısı, amma əsil yox, əslən Azərbaycan yazısı. Nə baxsa, bəlkə də böyük yazısımız olmuş, sonradan Moskva ədəbi mühitində demək olar ki, asimilyasiya uğramış, son 30 ildə isə başından daha artıq yaşı ilə diqqəti cəlb edən bir ədəbiyyat qocalmışını kimlərsə dilimizin bütün imkanları ilə tərifləyir. Öləndən sonra sifətinin bütün xallarını pozmaqdadırlar. Amma məncə soyqanlı olmaq və yaxşıca düşünmək lazımdır. Məsələn, bu sual ətrafında Çingiz Hüseynov yaşadığı Moskvada və 95 yaşlıq ömrünün içində Azərbaycan üçün nə edib? Ortabab bir əsər olan Fətəli Fəthini istisna etsək. Mir Şahin Ağayev yazır. Davam edirəm. Bizim ölkəni qaralamaqdan, bir oğuz qara cuhursunun zövqünü oxşamaqdan başqa nə etdi Çingiz Hüseynov? Bugün inkişafının ən sürətli tarixinin ən qüdrətli çağını yaşayan Azərbaycanın 100 il geri atıldığını iddia etməkdən başqa nə etdi? Ermənilər unikal millətdir. Ermənistanı başa düşmək olar, onların əraziləri Türkiyədədir deyə xəstə qonşularımızın cəfəngiyatına dəstək verməkdən başqa nə etdi? Ermənistan-Azərbaycan münaqişəsi başlayandan bəri siz onu Qarabağın Azərbaycana məxsus olduğunu sübut etməkdən ötürü haradasa bir mətbuat konferansı keçirən gördünüzmü? Nifrət, böhran püskürən, zor balayanın cavabını heç olmasa mövcud olduğu ədəbi məkanda verdi mi? Ya torpaqlarımızın işğal edilməsindən, Şuşada, Xankəndində dalğalanan bayrağımızdan xoşbəxtcəsinə nəsə yazdığını gördünüz mü? Azərbaycan xalqına bir təbrik məktubu yazdı mı? Dərs etdirdi mi bu adam? Mən görməmişəm, yəqin elə siz də. 44 günlük müharibədə siz onun heç olmasa yaşadığı Moskvada, Rusiya telekanallarından hansısa birində Azərbaycanın maraqlarını müdafiə etdiyini gördünüzmü? Lap elə yazısı Çingiz Abdullayev kimi. Adam solğun bir Rüstəm İbrahimbəyov varı ömür yaşadı. Niyə solğun? Ona görə ki, Rüstəm ondan istedadlı idi və ermənilər də istedadlı şəkildə altdan-altdan öyürdü və ölənə yaxın heç olmasa özünü xalqa əfv etdirməyi bacardı. Ona görə məzarı fəxri xiyabandadır. Çingiz Hüseynov ömrünün sonlarında Qaragürçü Osman qızı səviyyəsinə düşmüş biri idi və oradan da getdi. Böhtancı, qərəzli, antihəqiqət biri kimi. Onun bir məşhur əsəri var idi. Məhəmməd, Məmməd, Məmiş. Əsər bir insanın deqradasiyasından zəifliyə, cılıqlaşmağa gedən yolundan, Məhəmmədlikdən Mamedliyə, oradan da Məmişliyə yuvarlanmasından bəhs edirdi. Çingiz Hüseynovdan Məhəmməd olmadı. Mamed kimi yaşadı və Məmiş kimi öldü. Əziz tamaşaçılar, dəyərli izləyicilər, çox xahiş edirəm, bəyənin, paylaşın və mövzu ilə bağlı fikirlərinizi yazın. İndi, əziz dostlar, çox xahiş edirəm, əgər Çingiz Hüseynovu tanıyırdısa, Çingiz Hüseynova aid yazılan bu tənqid, düzdür, mətbuat təhqir yazır, təhqir elementləri var.
Ama mən birbaşa təhqir deyə bilmərəm. Təhqirlə tənqidin fərqi var. Fikirləriniz maraqlıdır. Və burada Rüstəm İbrahimbəyovu ilə müqayisə edir. Və Rüstəm İbrahimbəyovun Fəxri Xiyabanda dəfn olunmasını qeyd edir ki, xalqa özünü bağışlada bildi. Amma hörmətli Mirşahin ağayı, mən sizə bir sözü deyim. Fəxri Xiyabanda dəfn olunanların böyük əksəriyyəti xalqla bağlı deyil. Və bugün Fəxri Xiyabanda dəfn olunmaq üçün növbəyə düzlən bir yartaq ordusu var. Yaltaqlar ordusu var ki, ağa qara deyən, qaraya ağ deyən, nə bilim, xalqın ziddinə gedən çoxlu insanlar var. Onu da bilin ki, Fəxri Xiyabanda hər kəs xalqın rəğbətini qazanan insanlar, bir sözlə orada dəfn olunmur. Görək tamaşaçılar nə yazır, ondan sonra əziz dostlar, dəyərli izləyicilər, Azərbaycanın rəzil günündə olan müğənnilərindən, sənət adamlarından, şov əhlindən danışacaq. Görək, sevimli izləyicilərimiz nə yazır? Sonaliyevə Mirşahin nədən əmələ gəldi bilmir, ixtiyarı yoxdur, başqası təhqir etsin, Miriş bir keçmişinə bax. Və əziz dostlar, dəyərli tamaşaçılar, onu da sizə diqqətə çatdırım ki, yazısı Çingiz Söyünür. Mirşahin yazıb Moskvada yaşayırdı, amma o bildiyim qədər İsraildə köçmüşdü. İsraildə rəhmətə getdi və İsraildə dəfn olundu. Yəni, İsrail özündə dəfn olundu. Əziz dostlar, bəlkə təhlil edək mövzunu, ondan sonra bəlkə rəyləri oxuyaq, əziz dostlar. Burada bir məqamlar var, məqamlar var. İndi Çingiz Hüseynov yaxından tanıyan şəxsləri varsa yazsın. Ola bilsin ki, xəbərlə bağlı kimlərinsə bir reaksiyaları olacaq, onu da sizin diqqətinizə çatdırarıq. Və burada Mirşahin ittiham edir onu ki, onu ittiham edir ki, bugün inkişafının ən sürətli, tarixinin ən qüdrətli çağını yaşayan Azərbaycanın 100 il geri atıldığını iddia etməkdən başqa nə etdi? Bu arada Çingiz Hüseynov iddia edibmi? Çünki sual verir ki, deyir, ortabah bir əsəri olan Fətəli Fəti əsəri istisna olmaqla bizim ölkəni qaralamaqdan, bir ovuz qara gürsünün zövqünü oxşamaqdan başqa nə etdi Çingiz Hüseynov? Mirşahin Ağayev düzmü sual verir Çingiz Hüseynova? Bu bir. Yazın, çox xahiş edirəm, yazın. Bugün inkişafının ən sürətli, tarixinin ən qüdrətli çağını yaşayan Azərbaycanın 100 il geri atıldığını iddia etməkdən başqa nə etdi? Düz mü deyir? Ermənilər unikal millətdir. Ermənistanı başa düşmək olan onların əraziləri Türkiyədir deyə xəstə qonşularımızın cəfəngiyyatına dəstək verməkdən başqa nə etdi? Belə bir ifadə səsləndirirmi Çingiz Hüseynov, əziz tamaşaçılar? Sizdən soruşuram. Ermənistan-Azərbaycan münaqişəsi başlayandan bəri siz onu Qarabağın Azərbaycana məxsus olduğunu sübut etməkdən ötürü haradasa bir mətbuat konferansı keçirən gördünüzmü? Nifrət, böhtan püskürən Zori Balayanın cavabını heç olmasa mövcud olduğu ədəbi məkanda verdi mi? Çox xahiş edirəm. Mirşahin Ağayevin suallarına cavab verin. Qarabağla bağlı hər hansısa bir mətbuat konferansı oldu mu? Hansısa bir ədəbi məkanda nifrət böhtan püskürən Zori Balayanın cavabını verdi mi? Çox xahiş edirəm, yazın.
Və deyir ki, torpaqlarımızın işğaldan azad edilməsindən, Şuşada Xan kəndində dalğalanan bayrağımızdan xoşbəxt səsinə nəsə yazdığını gördünüzmü? Azərbaycan xalqına bir təbrik məktubu yazdımı? Dərc etdimi bu adam? Mən görməmişəm, yəqin elə siz də. Mişahin ağaya etiraf edir ki, mən görməmişəm. Hörmətli izləyicilər, bəs siz necə görmüşsünüzmü? Yazın, paylaşın, çox xahiş edirəm. 44 günlük müharibədə siz onun heç olmasa yaşadığı Moskvada Rusiya telekanallarından hansısa birində Azərbaycanın maraqlarını müdafiə etdiyini gördünüzmü? Lap elə yazıcı Çingiz Abdullayev kimi. Bax, Rusiyada yaşayanlara mən sual verirəm, ünvanlayıram bu sualı. 44 günlük müharibədə Mirşahin Ağayev sual verir. Moskvada Rusiya telekanallarından hansısa birində Azərbaycanın maraqlarını müdafiə etdiyini gördünüzmü? Lap elə Çingiz Abdullayev kimi. Sual verir. Rusiyada yaşayanlara səslənirəm, əziz tamaşaçılar. Çingiz Hüseynovla bağlı xahiş edirəm, yazın. Və burada yazır, yaşadığı Moskvada, amma bir daha qeyd edirəm, səhv etmirəmsə, 10 ilə yaxındır, İsraildə deyəsən yaşayırdı. Və dünəndə onun oğlu sosial şəbəkə hesabında paylaşmışdı onun atasının ölümü. Adam solğun bir Rüstəm İbrahimbəyov var ömür yaşadı. Niyə solğun? Ona görə ki, Rüstəm ondan istedadlı idi və ermənilər də istedadlı şəkildə altdan-altdan öyürdü və ölənə yaxın heç olmasa özünü xalqa əff etməyə bazardı. Ona görə məzarı fəxri xiyabandadır. Rüstəm İbrahimbəyovla, əziz dostlar, Çingiz Hüseynovu müqayisə edək. Hansı daha yaxşı Azərbaycanlı idi? Çünki bunlar Rusiyada yaşayan Azərbaycanlılar olublar. Rusiyada yaşayan qardaşlarımıza mən buradan sual ünvanlayıram. Yazın, indi rəylərinizi oxuyacam. Çingiz Hüseynov ömrünün sonlarında Qaragühürçü Osmanqızı səviyyəsində düşmüş biridir və oradan da getdi. Demək, bilirsiniz, Osmanqızı, yəqin ki, ola bilsin ki, Osmanqızının efirinə çıxıbdır. Deyir ki, Çingiz Hüseynov ömrünün sonlarında Qaragühürçü Osmanqızı səviyyəsinə düşmüş biriydi və oradan da getdi. Böhtancı, qərəzli, anti-həqiqət biri kimi. Onun bir məşhur əsəri var idi. Məhəmməd, Məmməd, Məmiş. Əsər bir insanın deqradasiyasından zəifliyə, zızılaşmağa gedən yolundan Məhəmmədlikdən Məmədliyə, oradan da Məmişliyə yuvarlanmasından bəhs edirdi. Çingiz Hüseynovdan Məhəmməd olmadı, Məməd kimi yaşadı və Məmiş kimi öldü. Yəqin elə bu ifadəni nəzər alıb, əziz dostlar, mətbuatda manşet xəbərlər yer alıb bir neçə saytlarda ki, Mirşahin Ağayev Çingiz Hüseynovu təhqir etdi. Görək, əziz və hörmətli izləyicilərimiz nə yazır? İzləyicilərimizin suallarını səsləndirdik.